Salamu aleikum dostlar, axşamınız xeyir olsun. Eee, mövzumuzun adından da bəlli olduğu kimi, eee, bugünkü söhbətimiz qısa söhbətimiz sizlərlə Qarabağ ətrafında son günlər yaranan Azərbaycan cəmiyyətində formalaşan həmrəylikdir. Yəni həqiqətən də gözlə görünə biləcək bir dərəcədə xalqımızın arasında böyük bir həmrəylik yarandı. Qarabağ istəyi istəyi məsələsində gənclərimiz bütün orta və yaşlı nəsillə bir örnək təşkil etməyə başladılar. Öncə onu qeyd eləyim ki, başda Rusiya olmaqla orada bizim hörmətli, sayğədəyər soydaşımız professor İlham Rəhimovun təşkilatçılığı ilə məşhur Food City ticarət mərkəzi meyvə tərəvəz e, toptan satış mərkəzində e, erməni e, ticarətçilərin oraya buraxılmaması, erməni ticarətçilərinə qarşı boykot qərarı e, Rusiyadakı həm həmyərlərimizin bu məsələdə nə qədər istəkli olduğunu, Qarabağ məsələsində xalqımızla, dövlətimizlə nə qədər həmrəylik nümayiş elətdirdiklərini e, bir daha göstərmiş oldular və Rusiyanın arxasında da Avropa ölkələrində isə bu gün İsveçrədə Cenevrə şəhərində ə, Azərbaycan diasporası mərkəz fəal mərkəzlərinin türk ə, sivil toplum QHT-lərinin iştiraki ilə birlikdə ə, Cenevrədə Birləşmiş Millətlər Təşkilatının önündə təşkil elədikləri Qarabağa dəstək mitinqi. Orda bir çox ə, türk sivil toplum təşkilatları Suat Şahin və eyni zamanda qardaşım Murad Şahin Türk Demokratlar Birliyi təşkilatının başkanı Murad bəy ürəkdən təbrik edərəm. Onlara dərin təşəkkürlərimi bildirirəm xalqımızın adından. Almaniyada, dü bilirsiz ki, dünənləri ordakı xalqımızın nümayəndələri böyük bir e, mitin təşkil etdirlər, yürüüş təşkil etdirlər. Qarabağə dəstək yürüdüşü. Bu günləri Berlində, iki, Almaniyada ikinci bir böyük mitinqimiz baş tutdu. Hollandada dün e, dünənləri e, ermənilərlə e, hətta bir e, kiçik bir insident baş verdi və ermənilər bayraqlarını atıb qaştdılar. İngiltərədə ondan 2 e, gün bundan öncə e, bildiyiniz kimi e, yenə də Ə, Azərbaycanlılar çox ə, böyük bir aktivlik ə, nümayiş etdirdilər. Amerikada və Kanadada ə, böyük bir ə, Qarabağa dəstək mitinqləri təşkil olundu. Bütün bunlar onu göstərir ki, Azərbaycan xalqı 1988-90-cı illərdəki aktivliyinə geri döndü. Yəni 90-cı illərdən sonrakı o siyasi qarma-qarışıqlar kimin nə ə, hara xidmət etdiyi, kimin ə, xalqımıza, ə, xalqımızın yanında durduğu yoxsa böyük imperialist ölkələrin ə, ə, belə görək kəşfiyyat orqanlarının təlimat və əmrilər istiqamətində fəaliyyət göstərdiyini xalqımız bilmirdi. Çünki biz ə, Sovetlər ə, Birliyindən yeni ayrılmış, heç bir siyasi, ictimai təcrübəyə sahib olmayan bir xalq idiq və onun xaricində həmişə bunu mən çıxışımda da qeyd etmişəm. Xalqımızın önündə ona liderlik edən milli evladları, lider kadrolar fərqli-fərqli sui-qəsdlərlə başda Xudu Məmmədov, Dilara Əliyeva, Aydın Məmmədov, vertolyot qəzasında 1991-ci ilin 22 Noyabrda ə, rəhmətə gedən Tofiq professor Tofiq İsmayilov, Məhəmməd əs General Mayor Məhəmməd Əsədov Respublika o zamanın baş prokuroru İsmet Qayıbov və onlar başda olmaqla alim jurnalist Alim Mustafaev. Buna bənzər təxminən ona yaxın ölkəmizin e, iqtidarının o zaman beş sütununu təşkil ediyən milli kadrlarımız e, hələ də bu günə qədər səbəbi qaranlıq olan bir suiqətin e, qurbanı oldular və onlar bu günə qədər də xalqımızın Qarabağ məsələsini həll edə bilməməsi, xalqımızın dövlətçiliyimizi tam bərqrar edərək o dövlətçiliyimizin kölgəsində tam 100% müstəqil ərazi bütövlüyümüzün təmin olunması məsələsində tam o son sözü deyə bilməməsinin də səbəbi milli liderlərimizin qaranlıq qüvələr tərəfindən həlak edilmələri idi. Laçən artıq aradan ə, təxminən 3-10 illik keçdi. Yəni 90-cı ildən ə, baş verən hadisələrdən sonra bu gün 2020-dir. Yəni 30 il vaxt keçdi. Xalqımız ə, artıq ə, təkrar ayağa qalxdı. Xalqımızın 30 il ərzində yeni ə, Qarabağı düşünən, dövlətimizi, dövlətçiliyimizi düşünən ə, yeni ə, gənc nəsil ortaya çıxdı və o gənc nəsil ə, heç bir imperialist ölkələrə, heç bir ə belə götürür xalqının ə, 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 heç bir mənfəətlərini yoxdan sayan ə, öz ə, iqtidarımız olsun, kim olur olsun, güzəştə getmək istə istəməyən mübariz bir ə, Azərbaycan gəncliyi ortaya çıxıtdı. Mən bu Azərbaycan gəncliyi qarşısında baş əyirəm və hesab eləyirəm ki, ə, bizi ə, Azərbaycan gəncliyi bundan sonrakı dövrdə buraya qədər, qədər həyata keçirdə bilmədiyimiz yaşdının əslin, orta nəslin bu günə qədər həyata keçirdə bilmədi elementar ə, problemlərimizi mən ə, qara ərazi bütövlüyümüzü elementar problem hesab eləyirəm nəyə görə? Çünki hər bir ə, millətin, hər bir dövlətin ərazi bütövlüyü qərişəsiz yerinə yetirilməlidir və o ə, xalqın, dövlətin xalqla həmrəyliyi formasında aradan qalxmalıdır. Təəssüflər olsun ki, 30 il müddətində Qarabağ və ərazi bütövlüyümüz Qarabağın fonunda iqtidarı və müxalifət tərəfindən ə, siyasət məzəmməsi kimi, ə, deməli, siyasət məzəmməsi kimi istifadə olunubdu. Ona görə də ə, Qarabağda bir uğur əldə edə bilmədik. Buna görə də bu günləri son deməli Tovuzda 12 iyulda başlayan bu miqvaqışa Ermənlər tərəfindən növbətdəfə bizim Tovuzun Ağdam və digər kəndlərinə doğru atılmış raketlər, ağır artilleriyadan atılmış atəşlər nəcisində Azərbaycan silahlı birləşmələri bu deməli ermənlərin bu aqressiyasına da çox tutarlı cavab verdilər və bir gün içində həqiqətində ermənlərin o qərb bölgəsində sahib olduğu bütün əskər bazaları, strateji mövqeləri, əskər birlikləri, texnik təchizat mərkəzləri Azərbaycanın silahlı birləşmələri tərəfindən darmadağın edildi və nəticə itibarıyla Tovuzun özündə belə, o Ağdam və digər şəhərlərin özündə belə e, siz videolardan da gördünüz ki, xalqımızın, ordakı xalqımızın, ordumuz üçün böyük bir həmrəy yürüşləri təşkil olundu. E, xalqımız orada ordumuzu tərk etmədi. Nə qədər e, təhlükəsizlik baxımından ordumuz cəhd eləsə də ki, ordakı sivilər oraları tərcih eləsinlər. Düşən Erməni raketləri nəcisində e, sivil tələfat olmasın. Lakin xalqımız ə, bu ə, təklifləri radd edərək, xeyr, biz ordumuzla səngərlərdə, ordumuzun ətrafında ə, qalmağa davam edəcəyik və ordumuzla həmrəylik nümayiş etdirəcəyiz və bundan bir gün sonra da bildiyiniz kimi, ə, əziz soydaşlarım, başda ə, paytaxtımız Bakı olmaqla, böyük şəhərlərimiz Sumqayıtda, Gəncədə, Əli Bayramlıda, Naftçivanda və ölkəmizin digər ə, inzibati rayonlarında xalqımızın gecə ə, səhərə qədər ordumuza, dövlətimizə dəstək mitinqləri təşkil olundu və kütləvi şəkildə gənclərimiz, orta nəsil, hətta və hətta yaşlı nəsil kütləvi şəkildə çarış məntəqələrinə gedərək o çarış məntəqələrində ə orduya qatılıb Qarabağın artıq 27 il həsrətdən sonra ya şəhid olub, ya qəzi olub və nəticə etibarıyla Qarabağı bu işğaldan, erməni-rus işğalından qurtarmanın gəldiyini millət olaraq dövlətlə birlikdə hərəkət etmə qərarı aldılar. Və burada onu qeyd etmək istəyirəm ki, bildiyiniz kimi ayın 14-də gecə parlamentdə olan xoşa gəlməz hadisələr olsun. Bir çox polis maşınlarının, avtomobillərinin də bəzi mitinq iştirakçıları tərəfindən aşdırılması da onu göstərdi ki, və bir çox media Facebook üzərindən yayın yapan media mənsublarının da bu təxribatı daha da şiddətləndirmə cəhdlərinə baxmayaraq səhərşi gün bir gün sonra ortaya çıxdı ki, heç bir Xalqımız siyasi zəmində bir tələb irəli sürmədən sadəcə və sadəcə ərazi bütövlüyümüzün 27 ildən sonra ə, nəhayət etibarı ilə bərqərar olması istəyi ilə ortaya çıxmışlar. Heç bir siyasi tələb bu günə qədər nə müxalifət tərəfindən, nə də ki, heç bir orqanlardan, heç bir qurumlardan ə, irəli sürülmüyübtü. Bu günlərdə ə artıq birmənalı şəkildə ortaya çıxdı ki, əgər söhbət Qarabağdan gedirsə, heç bir siyasi tələb olmayacaq. Qarabağ ətrafında ə, mütləq ə, biz, ə, ali baş komandana heç bir güldən ayrı söz demədən, onun ətrafında sıx birləşərək, ə, onun təlimatları doğrultusunda Qarabağımızın azadlığı üçün nə lazımsa, istər ölkəmizin içində olsun, istərsə də ölkəmizdən kənarda olsun, əl-ələ verərək bir millət ə, formasında dövlətimizə sahib çıxmalıyıq. Dövlətimizin ordusuna, xalqımızın ordusuna sahib çıxmalıyıq. Əsla və əsla ağzımızdan ə, ordumuzu, dövlətimizi, millətimizi ruh düşkünlüyünə düşər edəcək ə, bir cümlə də mənfi ə, söz, emosional emosiyalarımıza sahib çıxaraq ə, heç bir ə, belə təxribat tərədə biləcək e, mənfi emosional ifadələr istifadə etməməlik. Bu bizim üçün tarixi bir fürsətdir. Əziz millətim, mən 10 milyonluq millətimə səsənirəm. Bəlkə ideoloji olaraq, bəlkə e, və disseyoloji olaraq, psixoloji olaraq e, bu gün və fərqli-fərqli cəbhələrdə dayanmış ola bilərik, lakin e, Qarabağ məsələsində bizim əsla və əsla fərqli cəbhələrimiz olmamalıdır. Biz ələlə verib Qarabağ məsələsinin bir an öncə həll olunmasını təşkil eləməliyik və dövlət başçımızdan, ali baş komandamızdan bunu ruhlandırmalıyıq ki, əsla və əsla 2016-nın aprel döyüşlərində olduğu kimi epizodik döyüş olmamalıdır. E, Tovuz rayonunda baş verən bu hərbi münaqişənin arxasınca Qarabağ məsələsinin işğaldan azad edilməsi üçün mütləq hazırlıqlar başa çatdırılmalıdır və biz Qarabağın tamamı ilə birinci növbədə o 7 dənə Qarabağ Dağlıq Qarabağa aid olmayan işğal olunmuş ə, ə, ərazilərimizi, onun arxasınca da Dağlıq Başda Xankəndimiz olmaqla bütün Dağlıq Qarabağa aid ərazilərimiz Erməni, Rus işğalçılarından azad edilməlidir və beləliklə də Azərbaycanın ərazi bütövlüyü 100% təmin olunmalıdır. Bunun çündə heç bir müxalif bir görüş sərgiləmək barədə düşünməməliyik. Mən bu gün bunu bu çağırışı etməkdə səbəb məqsədim odur ki, bunu sizlə paylaşmaq istəyirəm ki, dostlar, bəzi özünü bilməzlər, özlərini müxalifət hesab edən bəzi şəxslər bu günləri durub ay təhsildə e, rüşvət belə getdi. Təhsildə e, nə bilim savasızlıq buradan gəldi. E, Flan korrupsiya buradan getdi. Flan şey buradan. Bu əslində e, iqtidarın xalqla həmrəyliyinə yeni bir e, e, belə götürəy. Təxribat e, e, toxumu səpəkdən başqa bir şey. Adama deyirlər nə oldu? 27 ildir. E, Vaxtımı tapa bilmədim bu gün iqtidarın korrupsiyasından, yolsuzluğundan və yaxud da ki, təhsildəki səriştəsizlikdən danışasan. Bu günləri Gün Qaraqovğ günüdür. Bu gün hər kəs Qaraqovğdan danışmalıdır. Bu gün hər kəs bizim 27 ildə məhrum olduğumuz ərazi bütövlüyümüzdən danışmalıdır. Ona görə də biz birinci növbədə ordumuzun içində, birinci növbədə xalqımızı və ordumuzun milli mənsublarının narahat edən millə zabitlərimizi narahat edən bir çox çatışmazlıqlar ali baş komandan tərəfindən ordunun və xalqın da dəstəyi ilə aradan qaldırılmalıdır. Bu bizim tələbimizdir, xalq olaraq, millət olaraq. Biz ordumuzun qərarçah rəisi Necməddin Sadıxovun və onun ordudakı organize E, suç e, təbəqəsi formasında fəaliyyət göstərən o e, seti araşdırılıb gün üzünə çıxardılıb və ordudan uzaqlaşdırılmalıdır. Əgər Qarabağ müharibəsinə dirməyə hazırlaşır. Bu hazırlığımızın ilk addımı olmalıdır. Hazırlığımızın ikinci addımı bunu biz 4-5 ildir ucdan səslənirik. Hətta Cumhurbaş ölkəmizin başçısına da mən bunu yazılı formada göndərmişəm prezident aparatına ki ölkədən kənarda yaşayan 4 milyon azərbaycanlı var. Bu gənc və dinamik kəsimdir. Ölkəni ölkə edəcək, dövləti dövlət edəcək bir, eee, bir kütlədir bu 4 milyon gənc, savadlı nəsil bu savatda nəsələ amnistiyaya elan edilməlidir və birmənalı şəkildə heç bir tərəf qoyulmadan onların yeri gələndə Azərbaycanı döndükləri zaman onların sosial problemlərinə belə dəstək dura duracaq bir formada proyekt ortaya qoyub onları təkrar vətənə dəvət edərək həm ərazi bütövlüyümüzün həll olunmasında həmin o 4 milyon istifadə etmək lazımdır həm də dövlətimizin dövlət quruculuğunda o ə insanları, o gənc dinamik nə, nəslə istifadə eləmək lazımdır. Bu nöqteyi nəzərincə ə, bu günlərdə dövlət başçımız da gördü ki, qedib çarış məntəqələrində ə, "savaşmaq istəyirəm" ə, deyə ə, qeydiyyatdan keçənlərin sayı 150 nəfər deyil, artıq 40 mini keçmiş bir vəziyyətdədir. Ə, pandemiyadan dolayı, pandemiya görə ölkədə bir fövqəladə vəziyyətə bənzər bir əvəziyyətin olduğu bir vəziyyətdə 40 min nəfərin çarış məntəqələrində gedib qeydiyyatdan keçmələri, əgər normal hal nisbətində hesablasaq, bu inanın mənə 1 milyona yaxın bir Azərbaycan vətəndaşının xarici də yaşayan soydaşlarımızla birlikdə gedib Qarabağda vurışaraq şəhadətə qədər razı olduqlarının göstərgəsidir. Bunu mən açıq elan edirəm. Və burdan da bir öz adımdan elan edirəm ki, keçmiş Qarabağ qazısı olaraq mən 2-ci Qarabağ müharibəsində sevə-sevə iştirak eləmək istəyirəm. Amma hər şey qanuna çərçivəsində olmalıdır. Ölkəmizin ali baş komandanı, ordumuz bir proyekt hazırlamalıdır. O proyekt ətrafında ölkədən kənarda yaşayan döyüş qabiliyyəti olan bütün şəxsləri, vətəndaşları ə birmənalı şəkildə ölkəyə dəvət eləməlidir və biz də o dəvəti rəsmi olaraq əlimizdə sənəd olaraq tutub ə, Azərbaycana geri getməli, orda sıralarına ə, daxil olub o təcrübəmizi ə, ölkəmizin ərazi bütövlüyümüzün təmin olunmasında istifadə etməliyik. Ona görə də ə, xalqımızın ə, xalqımızın iqtidarımıza uzatdığı o ali ali baş komandan ə, geri ə, islam itməməlidir, xalqımızla qucaqlaşmalıdır və e, tovuz ətrafında gedən hərbi müdafiə nə olursa olsun, e, bu bir neçə günlük Rusiyanın, nə bilim, o ATƏT-in Minsk qrupundakı o Rusiya, Fransa və Amerika e, dövlətlərinin ara vuruculuğu ilə Ə, həyata keçirdikləri danışlar nəzərində durmamalıdır. Əgər bu olarsa, ə, budan ali baş komandanımıza səsliənirəm. O zaman xalqımızla ə, yeni yetişən gənç nəsillə ə, mövcud ə, iqtidarımızın arasında çox bu günə qədər olmayan dərin bir uçurum ə, yaranacaq və dövlətimiz buradan yaralacaq. Ona görə də ə, nə olur olsun, ya bir nəfər kimi öləcəyik bu yolda, Qarabağı ə, azad edəcəyik, ya da ki ya öləcək bu yolda ya da ki Qarağəvəni azad edəcəyiz. Ona görə də ə, mən ə, uzun danışıb dostlar sizi yormaq istəmirəm. Ə, hesab eləyirəm ki ölkəmizdə və ölkəmizdən kənarda xalqımızın xüsusilə də gənc nəslinin həyata keçirdiyi bu Qarağəv ətrafında bu ruh yüksəkliyi bizləri, ə, yəni orta nəslini də ə, artıq ə, çox ə, böyük bir formada müsbət təsir etdi və biz də ə hesab eləyir ki, bu atmosfer pozulmamalıdır. Bu atmosfer Qarabağın ə, tamamilə azad etdiyi günə qədər davam etməlidir. Ə, və bu barədə bizim ə, bundan sonrakı müraciətlərimiz, bundan sonrakı dialoqlarımız, bundan sonrakı səslənişlərimiz davam eləyəcək, əziz soydaşlarım. Allah dövlətimizə zəval verməsin. Allah şəhidlərimizə rəhmətləsin. Allah ə, bu günə qədər Qarabağda 1988-ci ildən bu günə qədərdir, 1994 atəş xəttinə qədər savaşmış qazilərimizə uzun ömür, can sağlamlığı versin və o qazilərimizin ikinci Qarabağ savaşında da iştirak edərək zəfər gününü birlikdə sevinclə qeyd etməyə bizə nəsib etsin və gecəniz xeyirə qalsın, Allah hamanət olsun.